uşaqlar, bu günləri uşaqlar bayramıdır, Süleyman. Baxın, indi bir də sizə göstərək. Buraları baxın, baxın, belə bəzədik. Şarlarla, qıraqları bəzədik. Uşaqlar, mən bir də sizə söz deyim. Xumar deyirəm, bəlkə yeməklər çıxardaq. Bəlkə də çıxardaq. Uşaqlar, birinci sizə tortu verəcəm. Tortu qiymət verəcəsiz, olar? Uşaqlar, xuma nədir? Bella. Bəni Rapunzel. Bəni Sebastian. Bəni Bilçevi. Süleyman da Sebastian, mənim prensi. Əhməd, sən nə idi? Spiderman. Əhməd Spiderman, düzdür? Düzdür. Güləbətin, bəlkə biz axşamları gedəcəyik. Balıq yerinə gedəcəyik və orada inşallah, bəlkə, inşallah orada da video çəkəcəyik. Teşəkkür. Biz indi belə gəzirik uşaqlar. Buradan dönəcəyik. Buradan belə dönürük. Oğlu burada. Nə istəyir? Kalma Kapa kalma sana. Allah. Sürüşürük. Bozaydı. Yorum. Bu gün hər gün videoda video çəkirik də. Hər günümüzü sıxışdıq burada biz. İndi isə dostlar, biz telefondan dost çatansını danışmağa çalışacağıq. Kim söndürsə o yəni şey elənəcək. Uşaqlar, həmçinlə bu gələn videomuz olacaq. Süleyman, balıq yeməyi xoşlayırsan? Yox. Balıq yeməyi xoşlamırsan, hə? Mən də bilmirəm, qoy, mən də sizə deyim. Mən əslində balıq yeməyi heç sevmirəm. Sadəcə olar. Salam, uşaqlar. Bugün 1 iyundur. Biz sizə dönən dedik ki, həyətə düşürük. Biz indən tez düşəcəyik. Uşaqlar, biz indən gedirik bəzəməyə keçirik. Sonra da ki, videomuzu başlayacaq. Ma, bura gəl. Baxın, uşaqlar, biz burada oturduq, belə uşaqlar bayramına görə. İndi bilirsiniz ki, bu günlər uşaqlar bayramıdır. Hər kəsin uşaqlar bayramını burdan təbrik edirik. Ürəkdən təbrik edirik. Sizi çox istəyirik. Həmişə bizimlə birlikdə olun. Əgər bizə mesaj atmaq istəyirsinizsə, bizim bir dənə nədir? Poçt ünvanımız var. Azad Rızayev 07@gmail.com. Oradan bizə mesajlarınızı ata bilərsiniz. Məsələn, videoda çıxış eləmək istəyirsiniz və yaxud yəni bizə hədiyyə göndərmək istəyirsiniz. Azad Rızayev 07@gmail.com hesabından bizə mesaj yaza bilərsiniz. Baxın, bunu burada göstər, yox olsun. Haradadır uşaqlar? Tapanlar aşağı yazsın. İndi mən Xumacı çağırıram və birlikdə bizim bir oyunumuz var. O oyunu oynamağa başlayaq. Mənim bir dənə ən sevdiyim balıq var. O da belə yüzdanı çıxarlar, onu belə yumruğunu doğranır. Yəni, mən sadəcə elə balıqlar çıxarıram.